Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Xankəndini tərk etmək istəyən erməni əsirli sakinlərin böyük bir qrupu qanunsuz rejimin tör töküntüləri tərəfindən girov götürülüb. Bu barədə Qalibər Telegram kanalı məlumat yayıb. Bildirilir ki, Xankəndində erməni əsirli sakinlər şəhəri tərk edərək Ermənistana getmək istəyirlər. Qonşu ölkədə qohum və tanışları olan insanların oraya gedib suların durulmasını gözləmək istəyi başa düşüləndir. Daxil olan müraciətlər əsasında Azərbaycanın müvafiq qurumları bu məqsədlə lazımı təhlükəsizlik dəhlizi də təşkil ediblər. Ancaq Xankəndində qalan qanunsuz rejimin törtöküntülərinin idarə etdiyi erməni silahlı birləşmələri şəhəri tərk etmək istəyən sakinləri girov götürüblər və onlardan canlı sipər kimi istifadə etmək niyyətindədirlər.